Şahdağ Milli Parkında 3-cü zubr balası dünyaya gəlib. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, İdeya İctimai Birliği və Ümumdünya Vəhşi Təbiətin Mühafizəsi Fondunun Azərbaycan nümayəndəliyi tərəfindən həyata keçirilən zubrların reintroduksiyası layihəsi çərçivəsində ölkəmizə gətirilən zubrlardan birinin balası dünyaya gəlib. 2010-cu ildən başlayaraq ölkəmizdə nadir və nəsli kəsilməkdə olan heyvan növlərinin reintroduksiyası layihələri həyata keçirməyə başlayıb. İlk öncə deməli ceyran reintroduksiya olunaraq ölkənin müəyyən deməli müvafiq yerlərinə köçürüldü və eyni zamanda indiyə qədər 245 başdan çox ceyran reintroduksiya olunub artıq. Həm ölkə ərazisində, həm də 10 başı da demək Gürcüstan Vaşlavanya Milli Parkına hədiyə olunub. Eyni zamanda qeyd edeyim ki, 2019-cu ilin may ayından isə vaxtilə Azərbaycanda olmuş və sonradan nəsli tükənmiş deməli zubr növü ölkəmizə gətirildi. Demək, ilk öncə 8 baş gətirildi və daha sonra isə 4 baş gətirilərək 12 başa çatdırıldı. Artıq belə deyim, müsbət töhfələrini verməyə başladı bu layihə. Belə ki, ötən ildən bu yana demək, qeyd etdiyim kimi 12 baş zubr isə artıq onlar 15 başa çatıb sayca. Çünki 3 demək, zubr bala verib və balaların 3-ü də erkəkdir. Demək, balanın biri 2019-cu ilin sonlarında dünyaya gəldi. Deməli, ikinci bala may ayında, cari ilin may ayında və bu ilin avqust ayının 4-də də daha yeni bir bala dünyaya gəldi və bu onu göstərir ki, artıq onlar bizim təbiətimizə uyğunlaşıblar. Hətta bir çox vətəndaşlar, elə təbiət sevənlər çox narahat idilər ki, onlar görəsən qışı keçirə biləcəklərmi? Hətta bala belə yəni qışı keçirdi və artıq belə deyim, layihənin müsbət töhfələrini özünü göstərir. Qeyd edək ki, bu tədbirlər nəticəsində regionda davamlı populyasiyanın formalaşmasına nail olunur ki, bu da ekoloji davamlı inkişaf amillərinə cavab verməklə, həmçinin ekoloji turizmin inkişafına müsbət təsirini göstərir.